Toluş Sədoq qəzetinin baş redaktoru Hilal Məmmədovun həbsi büyük mühafizə orqanlarının görünməmiş özbaşınalığıdır. Bugün reportyorların Azadlıq və Təhlükəsizlik Nüsusunun media mərkəzində keçirilən mətbuat konferansının leitmotivi belə olub. Baş redaktorun həyat yoldaşı Bahar Məmmədova bildirib ki, axtarış aparanların vəhşiliyindən və özbaşınalığından şoka düşüb. Onun sözlərinə görə 25 nəfər içəri girərək mənzilin altını üstünə çeviriblər. Sonra bildiriblər ki, Hilal Məmmədovun pencəyinin cibindən içində narkotik maddi olan bükülü tapılıb. Mən öyrənəndən sonra bildim ki, bu tutulub. O vaxtı mən dedim, o asma xəstəsidir, siz bilirsiniz. Onu mən dedim, o balonu için gəzim ki, o qazı, o boğulacaq, o həyəcana, onu cibinə axtardım, evi axtardım. Onu mən tapmadım. Bu cibdə heç nə olmadı. Hilal o qədər arxain idi onlara ki, dedi, buyurun gəzin, gəzin, baxın burada nə taparsınız, buyurun. Onlar evi gəzən ki, alt üst eli vəhşicəsinə 25 nəfər evə soxulub, üzr istəyirəm. Onlar necəsə var, alt üst elədilər, vəhşləri tökdülər, sonra həmin pencəyə qoyub, hə budur, ha çıxartdım, əlində ağ salafanda balaca bir şey, onu biz bilmədik, nə idi, hiç bilmədik şimdi. O bunu çıxardandan sonra Hilal qalıb baxır, deyir ədə, ayıb olsun sizə. Axı, mən sizə dedim ki, təmiz işləyin, düz işləyin. Bu sözü mən kəstim Hilalın, dedim ki, ay Hilal, axı, mən cəmi 10-15 dəqiqə, 1 saat, 2-3 saat bundan qabaq cibə baxmışam, pul için orada heç nə olmayıb. 15 dəqiqə qabaq da dərman için axtarmışam cibdə, sən necə oradan nə isə çıxartdın? Dedi, sən haçan baxmışsan? Dedim, 15 dəqiqə bundan qabaq, dedim, mən isə indi qoydum. Onda mən belə vəhşiliyə, belə qanunsuzluğa mən nə deyim? Mən bir qadın kimi utandım. Bəli, dedim, mən indi qoydum. Mən indi qoya bilmərəm. Belə üzr istəyirəm, küçə uşaqları kimi danışırdı. Mən istəmirəm onların sözünü o cürdə təkrar edim. Bəli, Qrajdanski geyimdə həmsə. Hilal Məmmədovun hüquqlarını müdafiə komitəsinin rəhbəri Rafiq Cəllov hesab edir ki, Hilal Məmmədovun həbsinə hazırlıq 2 ay qabaq başlanıb. Onun sözlərinə görə mayın 25-i və 26-sında Gündəm Xəbər qəzetində dərc edilən məqalədə bildirilib ki, Toluş Sədo separatizmlə məşğul olur. Əslində, qəzet bir ildən artıqdır ki, çıxmır. Onun sözlərinə görə, iyunun 9-unda Talış Mədəniyyət Mərkəzinin Masallı rayonunun Mahmud Davar kəndində keçirdiyi toplantı Məmmədovun həbsini sürətləndirir. Belə ki, toplantıda Toluş Sədo qəzetinin bərpası qərarı alınır. Rafiq Cəllovun fikrincə, Hilal Məmmədovun həbsinə onun internetə yerləşdirdiyi TikTok-takoy Vay Dasvidaniya klipi səbəb ola bilər. O istisna etmiş ki, bu klipin Azərbaycana Eurovision'dan daha çox şöhrət gətirməsi barədə Hilal Məmmədovun dedikləri prezidentin xanımı Mehriban Əliyevanın acığına gəlib və bu da fəalın təqib edilməsinə səbəb olub. Vəkil Ramiz Məmmədov bildirib ki, indiyədək Hilal Məmmədovdan qan analizi götürülməyib. Eyni zamanda istintaq tələsik olaraq aşkar edilmiş maddənin kimyəvi ekspertizasını aparıb və onun heroin olduğunu müəyyən edib. O həmçinin bildirib ki, Hilal Məmmədov saxlanılarkən fiziki təzyiqlərə məruz qalıb. Bədənində zorakılıq izləri var. Nizami rayon prokurorluğu istintaq aparır. Hilal Məmmədovun hüquqlarını müdafiə komitəsi Prezident İlham Əliyevə müraciət edərək fəalın həbsinə münasibət bildirməsini xahiş edib. Müraciət müəllifləri 40-dan çox tanınmış siyasətçi, alim, ictimai xadim, ziyalı, jurnalistdir. Komitə həm Azərbaycanda, həm də xaricdə Hilal Məmmədovun hüquqlarının müdafiəsi ilə bağlı kampaniyanı davam etdirmək niyyətindədir. Xatırladaq ki, Toluş Sədo qəzetinin baş redaktoru Hilal Məmmədov bu il iyunun 21-də saxlanılıb. Onun haqqında Nizami rayon polis idarəsində Cinayət Məcəlləsinin 234.4.3-cü qanunsuz olaraq külli miqdarda narkotik vasitələri, psixotrop maddələri və onların prekursorlarının hazırlanma, istehsal etmə, əldə etmə, saxlama maddəsi ilə cinayət işi açılıb. İyunun 22-sində Nizami rayon məhkəməsi onun barəsində 3 aylık həbs qəti imkan tədbiri seçib. Bu maddə ilə Hilal Məmmədovu əmlakı müsadirə olunmaqla 5 ildən 12 ilə qədər həbs cəzası gözləyir.